Hər vaxtınız xeyir olsun. Nə istəyir? Boş verənləri hamısı siz necə görürsünüz, mən deyiləm. Mən də heç nə görənməmişəm. Hələli heç nə məlum deyil. Xəsarət alanlar var mı? Hələ bilmirsən metro nəyə görə bağlayın. Onda istəyirsən məndən eşidəsən. İşıq yoxdur, ona görə bağlayıb. Tamam, bütün stansiyalar işləmir. Bütün stansiyalar bağlanır. Sizi maraqlandırır? Yoxdur, onda zəhmət olmasa bilin. Yox, qəti yox. 20-dən çoxdur. Dəqiq məlumat 20-dir. 20-dən hələ bəlkə də artıq olası kəskin olmaz. Vətəndaşlar çıxarılıb orada. Hamısı çıxarılır. Bu istiqamətdə iş gedir. Yəni burada ehtiyat var enerji ilə təmin olmaq üçün. Metronun ehtiyat var. Xahiş edirəm sualı verəndə bir də sualın düzgün qoyuluşun. Ehtiyat enerji mənbəyi var metroda. Xeyr, ehtiyat enerji mənbəyi bir dənə Azər Enerjidə, o da verməyib hələli. Tədbirlər görülür mü? Tədbirlər hal-hazırda yanan işıq 220-dir, 380-dir. 825 volt hələlik yanmır. 825 volt yanan kimi bütün deməli komanda veriləcək, evakuasiya tam təşkil olundan sonra 825 naprijeniya veriləndən sonra hərəkətə başlaya bilərik. Təxmini deyə bilmərəm. Təxmini nə vaxt 825 veriləcək. Hələlik 825 yoxdur. Bir sual vereyim. Ay yoldaş, deyirəm sualının qoyuluşun düzdür. Qatarda, tuneldə qatar varsa adam da var da. Hada xilas etmə işləri bunları evakuirat eləyirik. Amma qaldı ki, qatarda adam olar da. Nə qədər sərnişin qalmışlar mənim içəridə? Bax, nə qədər sərnişin var? 2.5. Elə sual verirsiniz ki, belə çox gülməli. Mən nə bilim qatarda nə qədər adam qalmışdır. Hələlik bütün stansiyalardır. İndi bütün sərnişinlər çıxarılıb. Bütün sərnişinlər çıxardılıb. Tuneldə qalan yox. Hər hansı bir tələfatda da olmuyor. Ha bir. Bu borcum yoxdur sana, sən buradan cızıldıysan mı buradan? Elektrik enerjisinin dayandırılması, təchizatın dayandırılması səbəb nədir? Mən nə bilim soruş Azər Enerjidən də, bəlkə sən elə bilirsən mən buradan... Baxın, xəsarət alan varmı? Xeyr, qəti yox. Hamı təmiz çıxarılıb. Bir nəfər olsun xəsarət alan yoxdur, evakuirat olunub. Bu dəqiqə 220 var, 380 var, 825 gərginlik yoxdur, 825 gərginlik verilən kimi qatarlar işləyəcək. Siz bəzən belə fikirləşirsiniz ki, belə sual xatirinə sual verim. Sual xatirinə sual vermirlər, sualı düzgün verir. Hey. Alo. Eşidirəm qardaş. Cəmaət hamısı çıxdı qardaş. Çox sağ ol, adamların gəlmişdi, hər şey yaxşı. Adamlar hamısı evakuirat olundu, çıxdı. İndi bir dənə qalıb 825 volt naprijeniyanın verilməyinə. Gərginlik verilən kimi qatarlar işləyə bilər. Cəmaət hamısı çıxıb, hamısı, bütün stansiyalar. Bəli, bütün stansiyalardan cəmaət çıxdı. Ən əsas maraqlı dərin özürlüklüydü. Bir də bizdə indi əsas odur ki, 380 verilib. 380 verildiyinə görə də sular vırılır. Ən əsas qorxulu hissə odur ki, o da sular vırılır. Vəssalam. Oldu, minnətdarım. Çox sağ ol köməyə görə. Çox sağ ol. Mən bir sual verirəm. Tunellərdə qalmış insanlar necə xilas edildi? Tunellərin içərisində qalmışdı. Gedirdim, belə tuturdum qolundan, çıxardım. Əsasən çox tunelli çox stansiyalara çatmışlar, işıq keçəmə tuneldə qalmışlar. Tuneldə də var idi, stansiyada da var idi, hər yerdə. İşıq məndən soruşmadı ki, nə vaxt keçəcək. Alo. Kim? Sən gələdi, o sən gələdi. 20 baxın. Ola bilər, bu elə bir şeydir. Hadisədir, olub, ancaq bundan çıxış yolu da var, çıxırıq vəssalam, burada ayrı şey yox. Təxminən bilinmir saat neçə? Təxmini deyə bilmərəm, təxmini Azər Enerji nə vaxt 825-i versə, mən onda hazır olurum. Hal-hazırda verilən işıq qədər. Verilən işıq, adı dedim da, 220 ilə 380 verir. 825 verilmir. Amma bizə açıqlama verilmir. Heç kəs açıqlama vermir, bu cür hamı öz işi ilə məşğuldur. O cümlədən də mən dedim ki, çıxıb açıqlama verəcəm. Təxminən saat neçədə su keçdiniz? 12-yə 5 dəqiqə qalmış. Saat 12-yə 20 dəqiqə qaldı. Tamam, mən Alo.